1920-ci ilin aprel ayında Rusiya 11-ci Qızıl Ordusu bolşeviklərin vasitəçiliyi ilə Azərbaycan ərazisini zəbt etdi. Ölkədə terror tüğyan edirdi. Rus ordusunun özbaşınalığı, təhqir və talanı baş alıb gedir, millətimizin qaymağını təşkil edən aydınlar, ictimai, siyasi, dini xadimlər planlı şəkildə məhvə məruz qalır, əhalinin mülkiyyəti müsavatçı adı ilə müsadirə edilir, milli duyğular aşağılanırdı. 25 may 1920-ci il Gəncədə Azərbaycanın sovetləşməsinə etiraz olaraq üsyan başlandı. Üsyana Cavad bəy Şıxlinski, Məhəmməd Mirzə Qacar və Cahangir bəy Kazımbəyli rəhbərlik edirdi. Difai Milli Təşkilatının rəhbərlərindən olan Sarı Ələkbər öz adamları Qaçaq Qəmbər, Qaçaq Qasım, Qaçaq Mikayıl və başqa qaçaqlar öz dəstələri ilə bu üsyana qatıldı. Cahangir bəy öz qeydlərində belə yazırdı. Xalq sanki haqsızlığa qarşı siqnal gözləyirdi. Üsyan başlayan kimi, kim necə bacarırsa silahlanıb üsyançılara qoşuldu. 25 mayda Cümhuriyyət fəalları Qızıl Ordunun kazarmalarına hücum edib rusları əsir götürdülər. Qızıl Ordu şəhəri mühasirəyə aldı. Bütün bunlara baxmayaraq, 28 may Cümhuriyyətimizin 2 yaşı Gəncədə böyük coşğu ilə keçirildi. Qızıl Ordulu qüvvələri isə getdikcə güclənirdi. Mayın 31-dən iyunun 1-nə keçən gecə rusların şəhərə şiddətli hücumları başladı. İyunun 2-sindən vağzal tərəfdən bolşeviklər zirehli qatarlardan Gəncəyə atəş açmağa başladılar. Bolşeviklər 5 piyada, 6 süvari alay, 7 əlahiddə hissə, 57 ədəd top və 2 zirehli avtomobil ilə müharibəni gücləndirib, cümhuriyyətçilərə qarşı hücuma keçdilər. Qüvvələr qeyri-bərabər idi. Bolşeviklər şəhəri tərk etmək imkanı olmayan döyüşçüləri, habelə dinc əhalini mühasirəyə alaraq kütləvi şəkildə güllələyirdilər. Bir neçə gündən sonra top tüfəng gücünə üsyan yatırıldı. Bolşeviklər tərəfindən 8500 nəfər öldürülərkən üsyançıların itkisi 12000 nəfərə çatırdı. Alim Firidun bəy Köçərli və Gəncəli marifçi Mirzə Abbaszadə öz evinin qarşısında qətlə yetirildi. Gəncə üsyanının mübarizlərindən olan Qaçaq Qəmbər, hüquqşünas İsmail xan Ziyadxanov, Məmməd Bağır bəy Şeyx Zamanlı həbs olunaraq güllələndi. Azərbaycan ordusunun 12 generalı, onlarla polkovnik və leytinant polkovniki, 46 kapitanı, 146 gizir və 267 digər hərbi qulluqçusu bolşeviklər tərəfindən güllələndi. Qacarlar nəslindən 2 general Məhəmməd Mirzə və Feyzullah Mirzə şəhid olur. General Əmir Kazım Mirzə Qacar isə Tuxarili tərəfindən tikə-tikə doğranılır. Daha sonra Nalgin adasında Gəncənin general qubernatoru Xudadat bəy Rəfi bəyli ilə birlikdə 79 nəfər yüksək çinli zabit qətlə yetirildi. Üsyan yatırıldıqdan sonra erməni və ruslar 3 gün ərzində Gəncədə 20000 nəfərdən artıq dinc əhalini qətlə yetirdi. İyun-avqust aylarında üsyanda iştirak etməkdə və ya onlara yardımda şübhəli bilinən 13000 nəfər məhkəməsiz güllələndi. 1916-1917-ci illərdə Gəncədə 60291 nəfər olan əhali 1923-cü ildə 38880-ə enmişdi. Tahir Əsulzadə Gəncə üsyanı və onun səbəbləri haqqında belə yazırdı. İxtilaldan bir ay sonra bütün Azərbaycan məmləkətinin müthiş bir istilaya məruz qaldığını acı bir surətdə dərk eyləmişdi. Sərvət və samanının yağmaya getdiyini, ədəb və əxlaqi milliyyəsinin fəna surətdə təhqirə məruz qaldığını duyunca, bittəb xalq təhəmmül edəmədi və üsyan etdi. Bu üsyan ibtida Gəncədə başladı. Çarizmin qəddər generalı Knyaz Sisyanova parça-parça doğranıncaya qədər müqavimət göstərən Cavadxan şəhəri bu dəfə də kəndisini göstərdi. Millətin təhəmmül edəmədiyi təcavüzlərə qarşı üsyankar ruh ilə köpürdü. Gəncə üsyanının birbaşa rəhbərlərindən biri olmuş polkovnik Cahangir bəy Kazımbəyli üsyan öncəsi yaranmış durumdan və insanların keçirdiyi hisslər haqda belə yazırdı. İndi içində olduğumuz dəhşətə inanmaq istəmirdim. Doğrudan mı bizlər azərbaycanlılar belə asanlıqla, heç bir dirənişsiz və etirazsız öz zəngin və çiçəklənən ölkəmizi bolşevik vəhşilərinə buraxacaqdıq mı? Doğrudan mı bu rüsvayçı zülümdən qurtulmaq üçün əlimizi ağdan qaraya vurmayacağıq?
Hanı bizim mənliyimiz? Hanı bizim şərəfimiz? Adamın içinə uyub ağrıdan bu sualları hər bir Azərbaycanlının, hər bir əskərin, hər bir zabitin üzündən oxumaq olurdu. Azərbaycan qəzetinin redaktoru, dahi Üzeyir bəyin qardaşı Ceyhun Hacıbəyli Gəncə üsyanını belə qiymətləndirirdi. Gəncə üsyanı millətimizin şərəf və namusunun yenidən kəsbi, etibar qazandığı bir dastandır. Gəncədə may ayında tökülən türk qanı 27 aprel hadisəsində millətimizə atılan şərəfsizlik ləkəsini silib götürdü. Bəli, hər kəs hamı sonacan mübarizəyə səsləyirdi. Deyirdilər ki, eyb yox, qoy yenilək, amma düşmən yüzlərlə, minlərlə ölümüzün üzərindən keçərək qələbə çalsın. 28 may, Cümhuriyyət günü. Qoy 28 may günü vətən uğrunda canından keçən möhtəşəm qurbanlar günü tariximizə yazılsın. Qoy 28 mayda düşmən qəddar və amansız dirənişlə, dişə diş, qana qan mübarizə ilə üzləşsin. Qoy 28 may günü layiqli dirəniş möhtəşəm ruhumuzun, mənəvi qələbəmizin rəmzinə çevrilsin. Bəli, qansa qan, cansa can, yetər ki sən dalqalan. 28 may Cümhuriyyət günümüz qutlu olsun.